Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Bu gün sizlərə Masazır kəsəbəsində, məhsurtla yelanacağına yaxın şəxsi özü üçün tikilən bir həyət evimizi təqdim edirik, dəyərliz zəzcərləyimizin xarici görünüşüdür. Evimiz 6 otaqdan ibarətdir, ümumi 3 sot torpaqda tikilib, sənədlədb qopçalı, tam mülkiyyətdir. Dəyərliz zəzcər evin qiyməti ilə bağlı Bildərlə entegrallarda biz sizin nəzərinizə çatdıracağıq. Ən əsası oldu videomuzu sona qədər izləməyə, kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, hər bir yeni videolarımızdan xəbərdar olasınız. Hörmətli izləyicilər, gördüyünüz kimi geniş həyətyan sahəsi var. Qarşı tərəfdə böyük bir novestdir. Evin dörd bir tərəfinə tam rahat şəkildə keçmək mümkündür. Və burada evin yan hissəsində içməli su üçün su çanı quraşdırılıbdı. Orda texniki otaq yeridir. Evə çıxış pərakanımızda gördüyünüz kimi evin həyəti tamət bağları üzərləb qarşı tərəfdə bar verən meyvə ağaclarıdır. Maşrut evin lap yaxın məsafəsindən keçir. Hörmətli zərcilər, məktəb, market, maşrut evin lap yaxınlığındadır. Evin həyətinin giriş darvazasıdır. Burda isə yay mətbəxi və burada bulaq quraşdırılıbdır. Düz belə bir navestdir burada qarşı tərəfdə gördüyünüz kimi Çox səliqəli bir evdir, hörmət sizlər. Evin arxa hissəsində həyat üçün ayaq yolusudur və burada girişdə gördüyünüz kimi zirzəmsinin giriş qapısıdır, hündür zirzəməsi var. Evimizin sənədi kupçuldu, tam mülkiyyətdir. Gördüyünüz kimi arxa tərəfdə həyat üçün arxa yolusudur. Belə bir geniş navesi var. Təəllüz əzizlər evimiz əşyaları ilə satılır. Qiyməti çox münasib bir qiymətdir. Evə ipoteka krediti ilə ala bilərsiz. İndi isə vaxt itirmədən keçəy evin daxili ilə tanış olaq. Buyurun izləyə bilərsiniz. Hörmətli izləcilər, indi isə biz keçəy evin daxili ilə tanış olaq. Buyurun izləyin. Qəzmət izləcilər, evin giriş dəhlizində, gördüyünüz kimi dəhlizin girişindən solda Belə bir gardrob yığılıbdı. Evin içərisində qalacaq bu da. Və dəhlizin girişindən solda yenə də mətbəximiz də var burada. 1-ci mərtəbədə bir yataq otağımız və burada sağda qonaq otağımız yerləşir. İlk öncə sizi qonaq otağı ilə tanış edək. Gördüyünüz kimi belə bir geniş, işıqlı qonaq otağı var. Yenə də nəzərinizə çatdıraq ki, evimiz mərtəbələrsi monolit betondur, tam düd daşla tikilib. Çox möhkəm tikilmiş bir evdir, şəxsi özü üçün tikilibdir. Polun döşəməsi parketlə yığılıbdır, hörmətli zəcirlər. Evimiz ipoteka krediti ilə də alınə bilər istəsəz, yəni ipotekaya da ala bilərsiniz. Sevi, gördüyünüz kimi geniş bir evə bir qonaq otağıdır. Burda isə mətbəximizdir. Görürsüz ki, çox geniş və işıqlı mətbəxi var. Mətbəximizin tavanıdır. İkinci mərtəbəyə qalxan pərkənimizdə, pərkənimiz neşə materialla yığılıbdır. Qarşı tərəfdə, omonun qarşı sərhətində polun döşəməsi istipo ilə yığılıb əmis kollektiv seminaryo otd kommunikasiyası kollektiv seminaryo yığılıb dəyərlizəcərlər birinci mərtəbədə yerləşən yataq otağımızda gördüyünüz kimi hər bir otağa günəş şüası tam partıqla düşür heç bir maliyə otaqların qarşısını kəsmir bu isə yenə də gardırop doluda yığılıb tamam otağımızda Karizəcə gördüyünüz kimi. Tak ayaq yolcusudur və burada hamam otağımız yerləşir. Hamam otağının döşəməsi istiqpolla yığıb və hamam otağının tavanıdır. Əlavə -əl -əl, kallidordur, gördüyünüz kimi və hamam otağı ayrıdır, ayaq yolcusu ailədə. İndisə vaxt itirmədən qalxaq ikinci mərtəbiyə otaqlarla tanış oluq. Dərizəcə gördüyünüz kimi ikinci mərtəbənin fırlıq qafəsidir ablalı qafəsinin tavanıdır. Təkanımız meşə materialına yığılıb, istıxaza da yoruldu. Evimiz 3 otaqdan ibarətdir. 1-ci mərtəbədə bir qonaq otağı, yataq otağı. 2-ci mərtəbədə isə 4 yataq otağı yerləşir. Gördüyünüz kimi, 2-ci mərtəbənin dəhlizidir. Qarşı tərəfdən balkona çıxış qapıdır. Burda isə bir yataq otağımız yerləşir. Otaqlar geniş və işıqlıdır. Dəriliz əzizlər, evin qiyməti 117.000 manata deyil, real alıcıya qiymətə xüsusi endirim olacaq. Bu isə ikinci mərtəbədə yerləşən ikinci bir yataq otağımızdır. Gördüyünüz kimi çox geniş və işıqlı otaqları var. Burda isə 3-cü yataq otağımızdır. Yenidən nəzərinizə çatdırıram ki, evimiz şəxsi özü üçün tikilən evdir. Çox təcili sürətdə satılır, dəyərli izləcilər. Bunun da nəzərinizə çatdırıram ki, qiymətlər xüsusi endirməyəcək. Bu isə 2-ci mərtəbədə yerləşən hamam otağımızdır. Döşəməsi istıpolla yığılıb. Burda isə 4-cü yataq otağımızdır. Telefon nömrəmizi xatırladaq: 070 560 48 40. Pəhram Əmlakə getdi. İzlədiyiniz üçün təşəkkür edirik.